Sələflər bunu kitablarda gətirirlər fayda babından. Və mənası çox gözəl olduğuna görə istedim sizlə paylaşım. Allah Azze ve Celle buyurur. Ənə tabibu ibadi. Kullarımın təbibi mənəm. Yəni onları mənim kimi daha gözəl tanıyan, onların hal əhvalına bələd olan, onlara hansı uyğundur, nə uyğun deyil, nə onları islah edə bilər dinində, dünyasında, ahirətində, nə onları fəsada uğrada bilər, onu məndən daha gözəl bilən yoxdur. Doğrudan necə də olmasın. Ələ ya'lemu mən xalaq. Məyər o bilmir nə yaratıb. Və huve latiful xabir. Latif və hər bir şeydən xəbərdar olan, bütün hər bir şey təfərrüatı ilə bilən, əsla icad edən odur. Məyər icad etdiyini, xəlq etdiyini daha gözəl ondan kimsə bilə bilərmi? Rivayətə qaydaq, buyurur ki, Allah Azze ve Celle, Ənə tabibu ibadi. Kullarımın təbibi mənəm. Yəni onların mən hamıdan gözəl tanıyıram. Onların hal əhvalından məndən daha gözəl bələd olan yoxdur. Onlar arasında eləsi var ki, ona yalnız var dövlət və zənginlik uyğundur. Əgər onu kasıb etsəm, dinində fəsada uğradaram. Allahu Ekber. İbadi, yəni mənim qullarım. Yəni Rəhmənin məxsus mömin qulları. Onların təbibi mənəm. Mən biləm nə onları islah edəcək. Həm dünyasında, həm ahirətində. Onlara uyğun hansıdır, onu bilən mənəm. Məndən gözəl daha bilən yoxdur, buyurur Azze ve Celle. Qullar arasında eləsi də var ki, ona yalnız zənginlik və var dövlət uyğundur. Əgər onu kasıb etsəm, yoxsul etsəm, dinində fəsada uğradaram. Vallahi tanıyırıq, eşitmişik, görmüşük. Tarix boyu da belələri var. Misallarını çəkmişik dəfələrlə. Abdullah ibn Mübarək, Osman ibn Affan, Abdurrahman ibn Avf, Abu Bakr Sıddiq. Bunlar zəngin sahabələrdir. Tabinlərdən var, atbə tabinlərdən var. Var dövlət sərvətlə, onlar Allaha ibadət edirlər. Onların var dövləti, misal üçün Abdurrahman ibn Avf'un var dövləti, bilirsiniz ki, öləndə malını necə bölür də. Bu, Bədirdə iştirak edənlərə getdi. Kisələrlə qızıllar. Bu, mühacirlərə, bu, ansarlara, bu, Peyğəmbər sallallahu aleyhi ve sellem zövcələrinə məxsus. Yəni, insan mirasını paylamamışdan qabaq Allahu Ekber vəsiyyətlər paylayır. Vəsiyyətlər, Allahu Ekber. İnsanlar var ki, var dövlətlə, subhanallah, cənnəti qazanır. Var dövlət ona uyğundur. Var dövlət onun başdan əri onu Allaha yaxınlaşdıran qurba və taat və ibadətlərdən ibarətdir. Yetimin başını oxşuyur, dulun, kasımın, yoxsulun yanındadır. Fakir fuqaraya gedir onun malı. İnsanlar tanrım eşitmişəm və eşitmişik. On yox, yüzlərlə ailəyə onun şəxsi büdcəsindən azıqa gedir. Həftəlik və aylıq. Ümrəsindən qalmır, ümrəsinə başqasına hədiyyə göndərir. Bunu ölümdən qurtarır, əməliyyat elətdirir. Buna müalicə pulu göndərir və s. ilə axır. Var elə insanlar. Yəni onun var dövləti bir ruhsilə. Yalnız birləşdirmək, xeyirxahlıq, ehsan, ana ataya qayğı, sayğı, qohum əqraba bağları. Allah deyir ki, bunu mən kasıb eləsə məhv olar. Dinində fəsada uğrayar. Doğrudan həqiqətən insanlar var ki, onları Allah Teala müflis eləsə, dinində fitnəyə düşəcəkdir. Düşəcək və bir daha ayağa qalxmayacaq. Ola bilsin, gələk fitnəyə düşsün ki, artıq hətta Allah'tan uzaq düşsün. Var dövlət ona uyğundur. Misallar da çoxdur. Rivayətin davamına baxaq. Ənə tabibu ibadi. Qullarımın təbibi mənəm. Onlar arasında eləsi də var ki, ona yalnız yoxsulluq yaraşır. Əgər mən onu zəngin eləsəm, dinində fəsada uğradaram. Allahu Ekber, bunun da misalını görürsünüz. Və bunlar çoxluq təşkil edir adətən. Və nə çoxdur cəmiyyət elə insanlar, tarixdə də var. Misal üçün, təfsir alimlərinin zikr etdiyi Bəni İsraildəki bu rivayət çox gözəl. Məsələyə münasibdir. Musa aleyhissalam bir dəfə keçəndə görür bir yoxsul. İnsan əllərini qaldırıb imdad edir. Adam o qədər yoxsuldur ki, yəni üzr istəyirəm, övrətini örtəcək belə paltarı yoxdur. Bir izar var ki, yuxarı çəkəndə baldırları çöldə qalır. Əllərini açıb möhkəm Allah'tan yalvarır. Ya Rabbah, Ya Rabbah, Ya Rabbi, Ya Rabbi. Musa'nı görərkən, ey Musa, ey Kerimullah, Allah'ın Kerim Peyğəmbəri. Rabbinin yanına gedəndə ona söylə ki, mənə bol ruzu qapıları, geniş ruzu qapıları açsın. Yoxsulluq, fəqarət məni məhv etdi. Musa aleyhissalam da Rabbinə münaciət edir və duası müstəcəb olur. İllər keçir budur Musa aleyhissalam bir bəldədən keçəndə bazarda böyük bir məhşər görür. İnsanlar toplumu. Gör ki, bir nəfəri idam edirlər. Bəldənin ən varlı insanlarından biri. Etmədiyi cinayət qalmadı. Zorakarlıq, kəsibkarlıq, cəmaatın haqqına girmək, mülk kəsib eləmək, adam götüzdürmək, bununla zina eləmək, onun eybini örtməkdən ötürü onu da uşağında hamiləykən öldürmək. Etmədiyi cinayət qalmadı adamın. Musa aleyhissalam həmin adamı görəndə tanıyır. Bəli, həmin o insandır. Ya Rabbah, Ya Rabbah, geniş, bol. Bu insana var dövlət yaraşmır. Bu insana yoxsulluq, fakirlik yaraşırdı. Fakir olanda Allah'a çağırırdı. İndi isə tamamıyla unutub hər şey. Həm dünyasını, həm ahirətini birdən itirdi. Belə misallar çoxdur. Birində biz tanıyırıq 20 il bundan qabaq.
Dua eyləyən dedi ki, ya Rab, ya Rab, ya Rab, ver. Deyirdik ki, şərt söylə. Ya Rab, əgər xeyirlidirsə bol və geniş ruzu qapılarını aç. Xeyirli deyilsə dedi, yo, ya Rabbi, mənə bol, geniş ruzu qapılarını hər tərəfdən aç. Şərt qəbul eləmirdi. Xeyirli, şəhər, ziyan, yox, ver. Allah Taala verdi. Əvvəl birinci safdaydı, sonra axırıncı safda da görsənmədi, sonra məsciddə görsənmədi. Sonra Range Rover'dan Qalimvaginə keçdi, problem yoxdur. Namazlar tərk edildi bu problemdə, namaz getdi əldən. Və sonra şərab badəsi ilə yanında xoşa gəlməyən bir insanla pis iş görmək niyyəti ilə evə çıxanda yolda tanınmış o böyük şose var ya, sürət həddi. Orada kamazın altına girdi, o ilə də dünya da axirət hamısı birdən getdi. Belələr də eşitdik, gördük yəni. İnsanlar da var ki, möminlər arasında, qullarım arasında eləsə var ki, ona var dövlət yaraşmır. Əgər mən onu zəngin etsəm dinində onu fəsədə uğradaram. Məhv olar gedər. Eləsini də gördük, eşitdik, belə də var. Rivayetin davamına baxaq, çox gözəl rivayətdir. Deyir ki, min ibadi. Və qullarım arasında elələr də var ki, mən də qullarımın təbibiyəm. Əgər mən onu afiyət və sağlam etsəm, dinində fəsada uğradaram. Və mən qullarımın təbibiyəm. Qullarım arasında eləsi də var ki, əgər onu xəstə eləsəm, dinində fəsada uğradaram. Bunda misalları çoxdur. İnsan var ki, daimi xəstəliyə tutulur və bu xəstəliklə dünyasını və axirətini qazanır. Bir məsələ çəkim, Avstraliyada bir gənc var idi, müsəlman ailəsində olmuşdu. Allahdan uzaq düşmüşdü, çox zəngin idi, böyük şirkətlərin sahibi idi Avstraliyada. Yani 20 yaşında artık bunun Ferrari'ləri ağ rəngdə, qırmızı rəngdə, saat kolleksiyaları onda dolapdaydı yani. Saatlarının sayını itirmişdi. Saatlardaki 10 min ile 100 bin arasında. Ayakkabı kolleksiyaları, dünyanın en belə zəngin markalarını istifadə edirdi. Allah'tan uzaq düşmüşdü. Geceleri barda, klubda vesaire, içki badeler vesaire. Günlərin bir günü çox güclü bir sancı hiss edir, gəlir həkimə və yoxlama əsnasında məlum olur ki, bunda xərçəngdir, axırıncı stadiya, 4-cü stadiya. Yəni yaşamağına bir neçə ay qalıb, 3 ay, bəlkə də 6 ay, Allah bilir. Həkim ona deyir ki, və qayıdış yoxdur, metastaz bütün bədənə verib, səni qurtara bilmirik, çox gec gəlmişsən, haradasan? Bu insan elə bil ki, ildırım bunu çaxırdı həyatında. Bir sirkələmə baş verir, bu insan tamamilə ayılır, gedir həmən qusul alır, məscidə gedir, əllərini açılır, Rəbbi ilə tənhada, xəlvətdə qalır, hönkür-hönkür ağlayır, Allahdan üzr istəyir və Allaha dönür. Namazlarını bərpa edir, tövhidini bərpa edir, məsciddə birinci səhvdən əl çəkmir. Artıq ölüm qapıdadır. Başa düşür ki, həyatında olan qırmızı ağ Ferrari'lər burada qalacaq. Ahirətə getməyəcək. Neyinir? Onların hamısını satır, sədəqə edir. Bütün saat kolleksiyaların hamısını sədəqə edir. Satır ya da ki, sədəqə edir. Və neyinir? Allahla öz arasında əhd peyman kəsir. Ya Rab, sənə həmdü sənalar olsun. Bu hədiyəni mənə verdin. Onu verilişə dəvət edirlər. Müxbir ondan soruşur bu xəstəlik haqqında. Deyir, mən bu xəstəliyimi Allahdan bir hədiyə qəbul edirəm. Deyir, ne üçün hədiyə? Deyir, Allah istəsəydi məni zəngin ikən, afiyət ikən, sağlam ikən öldürərdi. Amma harada öldürəcəkdi? Klubda, barda. Əlimdə şərab badəsi və pozğun bir həyat. Məhv olacaqdım. Nə namazı var, nə cənabət, quslu var, nə iman, nə heç nə. Çıxıb məhv olub gedəcəkdim. Halbuki Allah lütf eləmişdir. Müsəlman ailəsində dünyaya gəlmişəm. Amma Allah lütf elədi, məni qaytardı. Bu insan neyinir? Allahla öz arasında əhd peyman bağlayır. Rabbim ömrümü biraz uzat ki, mən bir xeyriyyə cəmiyyət açacağım. Və bütün var dövlətimiz, sərvətimin əksər hissəsini qul haqqından başqa istisna, onları vakf edəcəm. Doğrudan da Allah Teala bunun duasını icabət edir. Bu insan böyük bir xeyri cəmiyyəti açır. Bütün var dövləti, sərvəti Afrikada quyu qazmaq, məscidlər, məktəblər tikmək, ac insanları gedir Afrikalı uşaqlar öz əllərini yedizdirir. Böyük işlər görür. Verməmişdən qabaq o həyat yoldaşının ailəsində mirasını və qul haqlarını ayırır, nə ki vəsiyyətdir, qalan hamısını vakf edir. Allah da buna möhlət verir. 4-6 ay yaşayacaq, ömrü 6 ilə kimi uzadır. Və deyir ki, bu Allah da mənə bir hədiyyədir. Əgər məni sağlam, afiyət içərisində eləsəydi, mən dinimdə fəsada uğrayacaqdım, elə deyir. Və sonra kəlmə-i şəhadətlə özünü xatimələ gedir. Və qullar arasında eləsi də var ki, ona xəstəlik uyğundur. Eləsi də var ki, ona sağlamlıq uyğundur. Allah Teala onu xəstə eləyəndə dinində fəsada düşür. Elələri də var, misalları çoxdur. Çünki Allah Teala bilir sənə uyğun olan hansıdır. Ənə tabibi ibadi, qullarımın təbibi mənəm. Onları məndən daha gözəl tanıyan, ahvalına, halına bələd olan, nə uyğundur, nə onu islah edəcək, dünyasını, ahirətini daha məndən gözəl bilən yoxdur. Necə də olmasın, ələ ya'ləmu mən xalaq. Yəni, Allah Teala bilmir nə yaradıb. Bu iPhone-u sən icad eləmirsən. Özün bilirsən ki, iPhone uyğun olan nədir, uyğun olmayan nədir. O ki, qaldı səni icad eləyən, bilmir ki, sənə uyğun olan nədir, uyğun olan deyil. Allah Teala hər birimizi fərd olaraq tək-tək icad edib, xəlq edib. Hər birimizə hansı nə uyğundur, onu bilir.
Bilir ki mənə uyğun hansıdır, sənə uyğun hansıdır, ona uyğun hansıdır, ona görə. Ona görə qullar var ki, görürsən ki, səcdən qalxmır. Arkadaş imkan ver ki, bir safa girim də, gəlmişsən sünnət namazı qılmağa, səcdəyə girib səcdən qalxmır. Halbuki üç namazın sünnətindəndir ki, sünnəti çox qısa qılmaq. Adam səcdən qalxmır, bütün günü ruzu. Allah Teala yazıldığından artıq vermir bundan. Çünki bilir ki, nə ona uyğundur. İnsan var ki, əlləri hep köydə. Allahım, ruzu genişliği istəyir. Allah Teala genişliği vermir. Çünki bilir ki, ona uyğun olan nədir? Allah'ın qulusansa, İbadur Rahman, mənim qullarım arasında. Onlardansa Allah Teala sənə uyğun olan seçirsən. Amma yox, Allah'ın qulundan deyilsənsə, Allah Teala sənə geniş aça bilər. Fir'ona qavrını həmini açan kimi. Və sonra bundan sonra sənə hansı vadidə həlak olmanı görsə, heç məcəl qoymaz, məhəl verməz. Məhv oldu olsun, o zaman mənim qullarımdan deyil. Yəni məni tanımayan, məni unutan, məni yaddan çıxarmış qullarımdandır. Mənim qullarımdan deyil. Amma mənim qullarım, İnnə ibadi, həqiqətən mənim qullarım üzərində sənin ey iblis heç bir saltanətin olmayacaq. Rahmanın qullarından olmaq çok büyük məqamdır, çok büyük şərəfdir. Çalış Rəhmanın qullarına ol. Bil ki sənə gələn nədirsə hamısı təqdir olmuşdur. İnnə kullə şeyin xalaqnahu biqadar. Biz hər bir şeyi təqdir ilə yaratmışıq. Və xeyri olan Allah Teala'nın sənə seçdiyidir. Və Allah Teala'nın qədəri ilə razı ol, səbir ilə şükür göstər və riza göstər. Cənnətini qazan, dünyanı qazanmasan da. Allah Subhanahu taala işlənlər üçün faydalı etsin. Hədə və sallallahu və sellim alə nəbiyyina Muhammed və alə alihi və sahbihi ecmaîn.